Sünikdən, yəni Zəngəzurdan keçən yolun gələcək tarixini anlamaq üçün təkcə müxtəlif aktorların Ermənistana nə təşkil etdiyi barədə deyil, həm də hazırki başnazir Nikol Paşinyanın müəyyən güc mərkəzlərinə hansı vədlər verdiyi barədə aydın məlumat lazımdır. Bunu Ermənistanın müxalifət blokunun fraksiyasından olan deputat Anna Qriqoryan deyib. Deputata görə bu problemin həlli üçün mümkün ssenariləri müəyyən etmək üçün ilk növbədə bu suala cavab vermək lazımdır. Bu və ya digər güc mərkəzləri bu kommunikasiyaların işləmə məntiqi baxımından bəs bizə nə təşkil edir? Söhbət həm Qərbin, həm də Rusiyanın təşkil etdiyindən gedir, deyə Anna Qriqoryan bu fikirləri 24 TV-nin efirində səsləndir. Qriqoryan onunla razı deyil ki, Rusiya tərəfinin nə təşrif etdiyini ictimaiyyət bilir. Deputat vurğulayıb ki, Rusiya tərəfinin təşrifləri üç tərəfli bəyanatın 9-cu bəndində öz əksini tapsa da bu ifadələr əlavə şərtlər tələb edir. Məsələn, FSB tərəfindən nəzarət ifadəsi, maniyəsiz hərəkət ifadəsi əlavə açıqlama və izahat tələb edir. Qərbin nə təşrif etdiyi isə bəlli deyil. Ondan başqa nəzarəti Rusiya deyil, özəl şirkəti həyata keçirəcək. Belə bir fikir də var. Danışıqlar masasında hansı təşriflərin olduğunu başa düşməkdən əlavə, Paşinyanın özünün nə vəd etdiyini və kimə nə vəd verdiyi barədə də məlumat lazımdır, deyə deputat qeyd edib və əlavə edib ki, sünnik vasitəsilə rabitənin gələcək tarihi yalnız dolğun məlumat əsasında proqnozlaşdırıla bilər. Bir məsələ də var ki, Süngdən keçən yol Ermənistanın ərazi bütövlüyünü pozmamalı və İranla əlaqəyə mane olmamalıdır, deyə Qriqoryan bildirib. Deputat təəssüflə qeyd edib ki, hazırda Süngdən keçən yol məsələsi Ermənistanın iştirakı olmadan müzakirə olur. Məsələn, problem Rusiya-İran, Rusiya-Azərbaycan, Rusiya-Türkiyə formatında Qərblə eyni oyuncularla müzakirə olur. Yəni, ətrafda hamı birbaşa Ermənistansız Ermənistana aid olan məsələni müzakirə edir. Amma Ermənistanın özü bu söhbətdə yoxdur. Çünki onu təmsil etməli, maraqlarını təbliğ etməli olan şəxs velosiped sürməklə məşğuldur və insanları inandırmaqla məşğuldur ki, bütün bu məsələlər vacib deyil, əsas həyatdan əzz almaqdır, deyə deputat fikirlərini yekunlaşdırır.